Nə marketdə, nə aldım ki? Buralar da sərgi satacaqsın. Heç nə, ət almadım, paraşok almadım. Ondan sonra nə almadım? Hə, ət almadım, paraşok almadım. Yəni yağ almadım. Hələ belə şeylər almadım. 60 neçə manat pulum getdi, quram almadım. Çox bahalı, çox. Yaşayış günü gündən çətinləşir. Yeni bilə sürür. Pampers mən almıram. Çünki pampers çox istifadə eləmirəm. Pampers duje bitib. Ailinin 4 yaşı var. Nə pampers? Yatandan yatana arada bir dənə pampers qoyuram ya qoymuram. Ailin kapısa girsən. Yiyirsən yoxsa yox, kalpasa. Yüz dəfə demişəm, suala cavab verin. Hə? Yox, sakandı.